sülh məramlılar hansı ki orda təhlükəsizliyə e, məhsuldular məhsuldular cavab verdilər sən o adamların birini birini gətirə bilmirik e, danışa bilmirik yəni oturub bizim torpağımızda bizə etnasizlik eləyən amma bütün dünyanın qafqazı altında olan uzatmır, ha, bu gün Rusiya baxsa biz artıq dünyada heç kimə əl uzatmır heç kim onlarla danışmır sən bütün dünya onlara işğalçı dediyi halda onlara raşist faşist dediyi halda ona sülh məramlı deyəcənsə və onlar hətta danışmağa adamı da gətirib çıxarda bilmiriksə biz. Onsənə kömək eləyəcək. Bu biziməyə bənzəyir. 44-cü səfərdən əvvəl ə, həmişə televiziyada gedirdi. Belə özü də siz dediyiniz o Pitrukin səsi ilə gedirdi. Səsində gedirdi ki, ə, "Neçə illərdir ki, torpaqlarımız iş, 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 işğal altındadır. Orda belə bir şey, söz vardı. Dünya Birliyi hələ də susur. A, dünya Birliyi nədir? Onlar kimdir Dünya Birliyi? Orda nə qədər ölkə var? O niyə sənin yerində danışmalıdır?" Dünyada birsünə qədər torpaqlara bax ki, bir, bir ölkədən ölkə, biraz alıb tutsa. Sən danışmayancə, sən hərəkət eləməyincə nə Rumun səni yerə. Siz elə bir Rumonyanın Azərbaycan dərdi var? Yox, təbii ki. Hı. Yoxsa Polşanın Azərbaycan dərdi var? Bəlkə Şotlandiyanın Azərbaycan dərdi var. Hansı ölkə? Yoxsa gedə İrlandiyadan soruşuram, Azərbaycan dərdi var. Adam deyəz də ki, bir dəqiqə, ya nə baş verir orada? Ola cək bir-birə burada nə baş verir? Biz bilirik ki, indi bu dəqiqə Laosun Kambocada nə baş verir, kimə lazımdır? Heç kimə lazım, ki? lazım deyil. Amma biz burada Rus Süh məramlıları adı. Burada böyük bir kontingent var. 1900-üm orda, bilmirik. 10000-dim 10 orda, bilmirik. Bizim ola da bilər. Bizim tərəfimizdədir, bax hər şey ola bilər. Bizim tərəfimizdədirmi? E, ermənlilərin tərəfindədirmi? Bilirik, ermənlilərin tərəfindədir. Onlar orda Moskvadan gələn adamla birlikdə silah hazırlayıb bizə qarşı hazırlıb yoxsa açıq deyirlər ki, biz onlarınla vuruşacağıq. Bəli. Düzdür? Siz nə vuruşacaq və Volkovun da səsi çıxmır? Orda? Yoxdur. Yoxdur. Yoxdur və uburcunun da səsi çıxmır orda. Mənim də kimlər var. Səsi çıxmır və Lavrova burada bizim jurnalistlər deməli idi ki, ha. Ey. Kalantaryan. Kalantaryan. Hə. Heç adım, fəmiliyam sənin düzdür. Hı, hı. Yəni bir rəqəşən kimi diplomatik e, ritorikadan qırağa. Məsələn, bizim jurnalistin diplomatik ritorikasında nə iş var ki? Hı. Biz deməli idi ki, sən niyə yalan danışırsan? Siz danışdığınız yalandır. Və siz Lavrov bunu dedi ki, orada bizim sərhəddə əla e, məntiqimiz olmayacaq. Düzdür? Deməli biz Lavrovun yaxasından tutub deməliyik ki, ora bizim sərhədddir. Biz istədiyimiz yerə öz məntiqimizi qoyacağıq. Sən sülh məramlı olaraq bura ona görə gəlməmisən ki, bizə burada nota verəsən. Bizə amma başa düşürsüz, bu məsələ ondan ibarət deyil ki, neçə vaxtdır ki, deyirik, sonunda biz Rusiya ilə üzbəüz qalacağıq. Görməzdliyə özünü vurmaqdan heç nə alınmaz pişim pişimlə yumşaqlıqla filanla yəni ki biz hı hı. mətbuatımızda, televiziyamızda mən ki, öz adımızdan danışıram. Amma hə, mən heç də siyasətçilərlə danışmıram. Mən bizim jurnalistikən danışıram. Orda Salavyov kimi alçağın biri, Simonyan kimi alçağın biri. Ordan bir yana bizə devirsant deyəndə bizim televizya gecə və gündüz Salavyovu qoymalıdı ora, boşa düşürsüz. Salavyovu orada deməli idi cəmiətimiz də görməli idi ki, kimdir düşmən. Gecə və gündüz. Bu gün axırıncı gördüz. Görün necəncə dəfə dərüslü alimləri bizə oradan söz atırlar. Məs alimlər: "Gəl deyirlər Bakını bombalamaq lazımdır. Gəl deyirlər neft bizimdir." Axırıncı bir o biraz qabaq bir nağıl vardı. Nafnaf nüfnüf nufnuf. Orada naftna oxşayan bir cey var idi, alimdir. Deyir ki: "Vidic qaksiya nağla vidut Azərbaycan." Azərbaycan sibə oçun nağla vidut. Etə потомуşı мы в Украине проигрываем. Pizdir Ukrayna da məğlub olurdu. Hələ bizim pişim pişimə bunlar deyirlər müsibə nağla vidut.